Öz segmentində ölkə üzrə ən yüksək keyfiyyət və münasib qiymətləri ilə əvəzsiz yer tutan Saloğlu Mebelin Qusarda növbəti dealer mağazasının açılışı olub, hədəf bütün ölkəni əhatə etməkdir. İstehsalatında məşhur Avropa şirkətlərinin xammal və materiallarından istifadə edən Saloğlu Mebel, zövqlü dizayn və geniş çeşidlərlə artıq 20 ildir fəaliyyət göstərir. Qusarda açılan Saloğlu Diller mağazasında da firmaya aid bütün növ yataq, qonaq, yumşaq mebellər sərgilənir. Saloğlu brendi olaraq 20 ildir əhalimizin xidmətindəyik. 2020-ci il üzrə qarşımıza qoyduğumuz əsas hədəflərdən biri də ölkə daxilində vahid diller şəbəkəsini qurmaqla əhaliyə daha yaxın olmaqdır. İstehsalatın genişləndirilməsi zəminində 2016-cı ildə təməli atılmış yeni bir nəhəng fabrikimizin inşası artıq yekunlaşmışdır. Bununla da biz əsas hədəflərdən biri olan ölkə daxili bazarı tam təmin etmək və 2020-ci il üzrə əsasən bütün Avropaya ixracat və MDB ölkələrinə çıxışı başlayacağıq. Hazırda bölgələr üzrə Saloğlu dilleri üçün fəaliyyət göstərmək istəyən şəxslər arasında müəyyən şərtlər üzrə seçim edilir. Əsas məqsəd bir qiymət və yüksək keyfiyyəti əhaliyə daha əlçatan etməkdir.